Sən bu vətənin qəhrəman oğlusan. Adın dillər əzbəri ürəklərdə yaşarsan. O qədər möhkəmsən ki, qayadan da əzəmətlisən. Əl çatmaz zirvəsən, başı qarlı dağsan. Nə qədər ömrüm var, unutmaram haqqını. Zülmət çökmüş könlümə bir məşəlsən, çıraqsan. Səni vəsf etməyə qələm aciz, söz aciz. Yazdığım sətirlərin sonundakı nidasan. Ömrünün baharı solub getdi çöllərdə. Sən gördüyüm rüyamda arzulanan qonaqsan. Böyük hünərlə, geniş ürəklə, kiçik məqarda, gül çiçəyin içində yatan bir qəhrəmansan. Sən bağlara əsən əcil yer kimisən. Yazıq ətrin gətirən xoş rüzgardan. Bir bahis səndən bir dəfəlik ayrıldı. O gündən döyüb pəncərəni, bizi səsləyən yağışdan. Sənsizlik soyutdu məni şirin həyata. Özün öz məzarına yağan ağ bəyaz varsan. Hər gün, hər saat səni düşündüm. Kaş biləydim dünyada hardasa sağsan. Sən arxasında süründüyüm kölgə kimisən. Hərdən mənə yaxınsan, hərdən məndən uzaqsan. Bəlkə də baxıb mənə səmalardan gülürsən. Sən günəşin şüasıyla evə düşən işıqsan. Gəlmişəm deyəm, mövludun mübarək. Ey məni tənha qoyan, nakam taleyinlə qəlbimizdə gül açmayan arzusan. Əhməd, yazdığın şeirinlə bu xəlqə yadigarsan. Doğma elə obaya, daim arxa dayaqsan. Çox da şikayət etmə, desinlər ki, bir vəfasan. Nə qədər vəfalı olsan, yenə bəxti qarasan. Yenə bəxti qarasan. Allah şəhidimizi, şəhidlərimizi rəhmət eləsin. Allah səbir versin. Qonaqlarımız var burada. Şairə xanım var, İlkbar xanım. Sözü istərdim ona verir.